روح شهید به حسن و جمال تو ورشید در رهی به وصف کمال تو مفتاح روح شهید به حسن و جمال تو ورشید در رهی به وصف اعوذ بالله من الشیطان اللعین الرجیم بسم الله الرحمن الرحیم رب اشرح صدری ويسر لی امری bahlo la ugdatan lisan yefqe kavli Muvzumus fe'l-e tevhid ve onun qolu olan rəbbilikdə olan tevhid. Deyirik ki, Rəbb nə deməkdir? Məxluqatsın işinə birbaşa müdaxilə etməkliyə gücü vardır və onları özbaşına buraxmamaq ixtiyarına sahibdir. Səhifə 95 Quranda rubiyyətdə, tohiddə verilən əhəmiyyət. 40-cı dərsimiz. Burada ailə qeyd olunub. Bir şey deyim, e, quranın təxminən minəxın, minəxın 964-də e, deyirlər. Təbii ki, orada müxtəlif cümlələr vardır da ətdə qanda yəni yünlü bu hallara 1000-ə yaxın təxmin gəlir ki, rəbb kəmis keçir. Deyirlər ki, baxaq bu Qurani-Kərimdə peyğəmbərlərin peyğəmbərlərin Allahla danışığı zamanı istifadə olan kəlmə məs rəbb kəlməsidir. Peyğəmbərlərimiz Allahı çağıranda ona müəyyən bir dua etmək istəyəndə Onu Rəbb deyə müraciət edərdilər. Bu bütün bu Rəbb kəlməsinin nə qədər böyük əhəmiyyətə malik olmalığını bildirir. Dedi ki, ərəb müşrikləri Allahı qəbul edirdilər, amma Rəbliyini deyirlər, bütlər edir. Bu peyğəmbər Allahın Allahlığını qəbul etməşdən yanaşı, ondan əlavə Onun rəbb olmasını da qəbul edirdilər o cəhətdən də. Onlar həmişə Allah'a rəbb deyə müraciət edərdilər ki, insanlar bilsinlər dünyanın tədbirçisi, nizamlayıcısı məsb Allahdır, nəç o bütlər. Məsələn, e, aləmlərimiz və Qurani-Kərimdə Rad 16-cı ayədə, Enam 164-cü ayədə Saffat 125 126-cı ayələrdə bu ayələrdə deməli e, maddi və qeyri-maddi bütün varlıqlar, cisimlər, bitkilər, heyvanlar və insanlar Allah tərəfindən idarə olunur. Allah təla peyğəmbərlərini əmr edir ki, onun onu, yəni Allahı göylərin və yerin Rəbbi kimi tanıtdırsın. Çünki ərəblər daha çox finanslı idarəçi dünyanın tədbirçisi odir bütlərdir deyə peyğəmbər. Ular deyir ki, dünyanın tədbirçisi Rəbbi Allahdır. Səndən soruşsalar, bunlara de. Hətta sohoş məsələlə belə de ki, dünyanın tədbirçisi Rəbbi Allahdır. Yaradanların ən yaxşısını qoyub belə adlı, təəsi bəələ adlı Ya danların, yəni xalıkların ən yaxşısını qoyub bəla addı bütə ibadat edirsiniz. Həm sizin Rəbbiniz, həm də sizcən əvvəllərinizin Rəbb-i təc Allah deyilmi? Niyə o Allahı təc edirsiniz? Peyğəmbərlərin ubiyyətdə, təvhiddə dəlillər gətirirlər. Bilirsiniz ki, Qurancandə bir çox e, peyğəmbərlərin adı çəkilib və bunların da bildiyimiz şüarı hamısının eyni olub, tək Allahlıq olub və xüsusən də İbrahim peyğəmbər barəsində Quranda onun məsələsi var, Nəmrudla. Və bir ayəmiz var, deməli Yusuf 19-cu ayədə Yusuf peyğəmbər onunla zindanda bir yerdə olan iki nəfərə belə bir ayə izah edir ki, onlara təvhidə çağırmaq niyyətiylə deyir ki, ayrı ayrı rəhbərlər yaxşıdır yoxsa o güclü və yeniləmaz Allah birvad sənin rəhbərin 10 rəhbər olsun hərəsi bir əmr versin sənə bunun əmri ilə 10 əmr arasən fərq var məsələn bir namazı məsələn üçün də zöhr vaxtından qabaq qılmaq olmaz zöhr olsun Yəni zin həddində günəş başımızın üzərində olanda zöhrü qılmalısan. Ondan qabaq qılsın qəbul deyil. O bir də şey yox. Zöhrə qədər qılmalısan. Bir də yox, falan vaxta qədər. Fular əməl, bir, qadağandı, haramdı, bir, məşruhdı, bir, olar, bir də qadağandır, haramdır, bir də məşruhdur, bir də onlar bir də vacibdir, haramdır ümumiyyətlə. İnsan qalcıq ortada. Rəbblərin, əmrlərin, əmr verənlərin çoxluğu İnsan azadlığını əldən alır. İnsana hüquq tapdandır. İnsan halısı Allaha görə addım atmalıdır. Biridir belə elə, biri də elə eləmə. Biri də haramdır, biri də yox vacibdir. Ən azından bu Allahların adi, ədalətsiz olduğunu bildirəcək. Siz necə bir allahlarsınız ki, o 11 qanuna gələ bilmirsiz ki biz bəndə hasil edək. Bir dənə qanun göndərməliyi. Namaz qılmaq vacibdir. Oruç tutmaq vacibdir. Vəsar hökmlərimiz, vəsar qadağalarımız bunların bir qanun əsasında olmaqlığı nəyi bildirir? Bu qanunların verənlərin verənin bir varlıq olmalarını bildirəcək. İbrahim peyğəmbərsinin ayəmiz. Deməli, Bəqərə 250 8-ci ayə. Namrud Allahı rəblərin rəbbi, yəni başdır, rəb, qəbul edirdi. Bununla belə digər rəblərə də inanırdı. Deməli, Namrud həm Allah'a inanır, həm başqa rəblərə də inanır, bütləri idarə edən kim qəbilədir, həm də özün də rəb qəbul edirdi. Cəmiəndə tədbir edənəm. Necədir 10 dərdi? Ənə Rabbukumul A'la, Nəzə surəsində mən sizin böyük Rəbbinizəm, Nəmurud da həmsin. İbrahim peyğəmbər bu e, Nəmurudun bir iddiasına gözəl bir ortaya iddiala qoydu. Deyimə mənim Allahım, çıxara günəşi şərqdən, batırı qərbdə. Sən də Rəb sənsə, onu çıxar əksinə. Əvvəldə ikindən Allahım öldürəndir, dirildəndir. Nəmrud əl atır niyə? Hilayə. Odur nə? Safistika. Ya səri iki fərzəndanı, birini buraxı, birini öldürür. Də görsən. Həm öldürün, həm dirildənəm. Deyir mənim düzsə de, ha, bunu da eddi səhrə attım deyir. İbrahim peyğəmbər deyir ki, amma Allahım, burada insanın öldürəcək, ora dirildəcək. Bu başqa cür alınır, başqa cür öz fikrində uyğun, ucdluz zehininə uyğun davranır. Ən azından xar olmasın cəmatın qarşısında. Am İbrahim peyğəmbə ikinci söhbətinin ikinci dəlilim qabılında ayı vurur ki, "Fəbu hitə ləzi kəfər. Ümmət mətlə qaldı." O susdu. İbrahim peyğəmbə öz dəlilliyi ilə onu susdurdu. Yəni biz müəyyən bir şəxslərin məzhebindən, dindən asılı olmadan bizim dinimiz barəsində, məzhəbimiz barəsində mənim fikri ortaya qoyanda idealən də bizim nə deyə biz həmiz İbrahim peyğəmbər kimi. Quranda ayə var ki, İbrahim peyğəmbər sizə bir növ ülgüdür, nümunədir. Onun dərslər alın, onun etdiyik kimi edin. Çox təəssür ki, mən biraz haşiyə çıxıram. Biz bəzən müəyyən məzhəblərin və yax da din əhillərinin bizə qarşı olan müəyyən bir iddialarını eşidəndə biz onları neyilir? təhqir edirik, söyürükmü, yəni e, böhtan atırıq və s. axıdır. Təhqir ikillərində o öz yerində. Bunlar Qurancanın bir neçə yerdə var. Əsas mövzumuz nədir? Böhtan və söyüş. İbrahim peyğəmbər necə addım atdı burada? Onun iddiası müqabilində ona bötən atmadı. Onu söymədi. Onu tell susdurdu. Demək, biz də İbrahim peyğəmbərin bu addımı kimi tarana ta ən azından ən azından əqidəmizin, əxlaqımızın ortaya qoyacağıq və Allahın peyğəmbərin etdiyi işi biz də təkrar etmiş olacağıq. Çaşıq biz tərəfi ədəb və ilmlə susdudaq, nəinki söyüş və böhtanlarla. İbrahim peyğəmbərin dəriliyi budur ki, Allahdan başqa bir rəbb olarsa, o aləmin quruluşunda təxəttilə bilər. Əgər Nəmrud sən rəbisənsə, sənə özünü Allah kimi idarə edən bilirsənsə, müdaxilə elə çıxaq keçir qərbdən. Onu öz iradəsinə uyğun dəyişməyə qadir olmalıdır. Nəmrud sülh ki, məhzsəm günəş Quran çıxmasın şərqdən, çıxsın başqa bir yerdən. Rəbi sənsə buyur. Laçin yalançı rəhbər e, rəblərdən, yalançı rəblərdən belə bir qüdəz görünməyib və bula bula məlih deyillər. Quran-ı Kərim İbrahim peyğəmbərin e, dilindən bir neçə cümlə qeyd edir. Ayənin zahirindən biz bunu anlamayaq ki, burda İbrahim peyğəmbər yalan danışır. Məsələn, biri vadidlər ki, gələc e, bütlərimizin baramıdır. Gidər biz bir də bizlən qeydlə, dedi ki, mən xəstəyəm. Quran-Kərimdə məsələn iki növ İbrahim peyğəmbərin xəstəliyi qeyd olunub. Birdir ki, inni səkimun. Birdir ki, faiza maritu fa huwa yashfin. Ağam xəstələnsə Allah məşəhəh verəcək. Və o burada qeyd etdi ki, bəs siz gedin, mən getmirəm, mən xəstəyəm. Birində səkim kəlməsidir. Piyndəsa məriz kəlməsidir. Bunların içində fərqi var. Mənəvi xəstəlik var, cismi xəstəlik var ki bizim dildə hər ikisi xəstəlikdir, amma ədəb dilində kəlmələrin fərqli işlənməliyi mənanın fərqliyini bildirəcək. Bizim dildə lüğət bacısı əbə nisbətən çox çox az olduğu üçün biz hər ikisini xəstənu tərcümə edirik. Belə zahirdə uyğun gəlir. Amma əslində <coughs> o səkin və məriz xəstəliklərinin cismi və məna cəhətdən fərqliyi vardır. İbrahim peyğəmbərin dilində Qurani-Kərimdəki dediyimiz birinci yalan o, həm məsələdir, o niyyət nə idi? O getmədi bütxanağa, e, bütlərin baramna, daxil olub bütxanağa, bütün bütləri hamısını sindirdi, nəhayətə baltanı qoydu, böyük bütün çinəki bəs onu bu işlə bu edib və günəşə, ayə Allah, günəşə, ayə və uluza Allah deyir. Demə Rəbbim budur. İsi ki, baxın, bu da yaxşı bir həqiqətin təbliğ üçün üslubdur. Bəzən biz danışmalıq cəmaatın öz dilində. İbrahim peyğəmbər də Allah falan ağlamadılar. Bunlarla öz dilin danışdı. Deyir günəş Rəbbimizdir. Ay Rəbbimizdir. Uluza Allah Rəbbimizdir. Sürəcə yox, bu batıb çıxır. Bilmirəm, batıb çıxanı sevmirəm. Batıb çıxan Allah demirlər ki, deməli bundan böyük qüvvə vardır ki, bunu batırıb çıxarır. Bu yolla onlara başa saldı ki, bu dediyim günəş, ay, ulduzu batırıb çıxaran bir varlıq var ha. Bax, mən onu deyib o Allahdır. Nəniki bunlar? Bu Allah olsa, bu günəş, ay və ulduz güclü olar. Və qələbə çalara bunu batırmaq istəyən qüvvə batmaz. Deməli bunu bunu idarədən bir qüvvə vardır ki, mən ona Allah deyirəm. Burada bir e, kəmäç var məm. Sevmirəm batanları. Burda yaxşı bir izah var. Deməli qrup edən və batan. Həm batır, həm çıxır. Cah var, cah yoxdur. Allah axşam var, Allah gündüz yoxdur. Allah gündüz var, məsələn günəş. Allah axşam yoxdur. Bu necə rəbb olacaq? Qurub edən və batan bir mövcud heç vaxt rəbb ola bilməz. İkinci, İbrahim peyğəmbər bu cümləsində məhəbbəti bildirir. Məhəbbəti rububiyyət və iluhiyyətdə Allahlıqla dərin əlaqəsini bəyan edir, çünki İbrahim peyğəmbər bununla Bildəmay istərdi ki, yalnız Allahlığa layiq olan həqiqi Rəbb insanın məhəbbətini özünə cəzb edə bilər. Bu səbəbdənə həqiqi rububiyyət həmişə davamlı məhəbbətlə bir-birindən ayrılmazdır. Deməli insanın qəlbini özünə cəzb edər bilməyən, çəkə bilməyən varlıq Rəbb ola bilməz və o ibadətə layiq السلام عليكم ورحمة الله وبركاته الله صل على محمد وآل محمد محمد فرجهم